Bugün sizinle 30 dəqiqəyə bir tort hazırlayacağıq. Çiyələk mövsümüdür və çiyələk tortu hazırlayırıq. Bunun üçün bizə 2 yumurta, bir qutu qatlaşdırılmış süd. Burada gördüyünüz çay sodasıdır. Çay qaşığının ucunda çay sodası. Və bunu yaxşıca çalırıq. Çaldığımız vaxtı onun nə qədər durulaşdığını görəcəyik və artıq üzərinə un, qabartma tozu, duz və vanilin əlavə edirik. Vanil və ya şəkərli vanil olsun. Bunu əleydən keçiririk və yenə də mikserlə qarışdırırıq. Gördüyünüz kimi heç 5 dəqiqə də çəkmədi, xəmirimiz hazır oldu. Sobanı artıq yandıra bilərik 180 dərəcəyə. Altına kağız sərilmiş tavaya boşaldırıq xəmirimizi və göndəririk sobaya. Hardasa 7-8 dəqiqəyə bişəcək. Amma ki, çalışın hər tərəfi eyni səviyyədə olsun xəmirin. Yəni ortasında çox böyük qabarıqlıq olmasın. Baxın, 8 dəqiqə keçdi. Mənim xəmirim artıq biskvitim daha doğrusu bişdi. Onu çıxardıb setkanın üstünə qoyuram ki, soyusun. Biraz soyuyandan sonra onu iki yerə bölürəm və qıraqlarını da kəsib götürürəm. Onlar bizə lazım deyil. Biskvitimin qalınlığını görürsüz. Ölçüsü isə çox iri olmayan bir tort alınacaq. Kremini hazırlayaq. Krem şantidən istifadə edirəm. Krem şanti soyuq südlə adətən çalınır. Çox həddindən artıq soyuq südlə. Mən isə burada qaymaqdan istifadə elədim. Bir bağlama qaymağı bura boşaltdım. Qaymaq qatıdır. Lakin gözəl bir krem alınır adətən. Qatı olduğu üçün bura 2 xörək qaşığı da süd əlavə eləmək lazımdır. Südünüz də mütləq soyuq olsun. Və bir daha qarışdırırıq. Görürsünüz ki, kremimiz artıq mikserin pərləri altında şəkil qoyur, pərlər kremin üstündə deməli hazırdır. Çiyələkləri bir neçə yerə bölmək lazımdır. Onu arasına qoyacağım. Deməli, iki biskvitin arasına qoymaq üçün nazik-nazik kəsin. Çünki bu çiyələklər o yumşaq çiyələklərdən deyil, bilirsiniz. Bunlar biraz bərkdirlər. Çiyələklərimiz hazır olandan sonra biskvitimizi birinci hissəsinə krem çəkəcəyik. Mən burada şərbətdən istifadə etmədim. Siz istəyirsə istifadə edə bilərsiniz. Və doğradığımız çiyələkləri bunun üstünə düzürük. Kanala dəstək olmaq istəyirsinizsə, mütləq videonu paylaşın. Resepti paylaşmayın. Siz videonu paylaşmalısınız ki, kanala xeyir olsun. İndi ikinci biskvitimi götürdüm və onun da arasına, yəni arxa üzə aşağı baxan hissəsinə krem çəkdim. İstəyirəm ki, çiyələklər həm altdan, həm üstdən kremin içində olsun. Otuzdurdum çiyələklərin üstünə və indi üstünün də kremini çəkirəm. Kremimiz mütləq soyuducuda qalmalıdır ki, bərksin. Yəni ki, hazırlayan kimi oturub yemək biraz alınmayacaq. Bir 15 dəqiqə heç olmasa aparıb soyuducuya qoymalıyıq və ona görə mən belə bir daraqla onun üstündən keçirəm ki, kremimiz axmasın. Allaha min şükür ki, hər birinizin canı sağlamdır. Ruzu bərəkətiniz bol olsun, canınız sağlam olsun, xoşbəxt olun. Lakin elə insanlar var ki, onların sağlamlığı yoxdur. Allahıma qurban olum. Onları o cürə yaradı və videonun altında bizim bir hesab nömrəmiz var. İmkanınız varsa o hesab nömrəsinə 1 manatdan az olmayaraq bir bağış göndərəsiz. Allah hamıya ürəyicə versin. Tortumuz isə artıq hazırdır. Onu masaya verə bilərsiniz və ya soyuducuda hələlik saxlaya bilərsiniz. Sizlə xudahafizləşirəm. Eviniz ruzu bərəkətli, canınız sağlam. Neyinim, necə eləyim deməyəsiz. Əliniz açıq olsun. Sağ olun, sağlıqla qalın. Xudahafiz.